Hər zaman yeni paylaşımlar edərək dövlət orqanlarına necə elektron məktublar yazmaq lazımdır, videolar çəkərək paylaşıram ki, sizlər yararlana biləsiniz, hüquqlarınızı tələb edə biləsiniz. Rəylər yazdığınız hər biri diqqətlə oxuyuram və sizlərə kömək etməyə çalışıram. Sonuncu rəylərinizdə ən çox rast gəldiyim bu oldu ki, insan hüquqlarına, ombudsmana necə elektron məktub yazmaq lazımdır bu suallar mənə ən çox yönəldilir. Onun üçün də hal-hazırda gördüyünüz kimi ombudsmana necə elektron məktubu yazmaq lazımdır sizə izah edəcəm. Məktubu videomuzun sona qədər diqqətlə zəhmət olmasa izləyin. Videomuzun sonluğunda sizə göstərəcəm ki, məni izlədiyiniz zaman hara toxunacaqsınız. Videonun sonunu diqqətlə izləyin. Ondan sonra qarşınızda bu səhifə açılacaqdır və buradan baxın, mən hal-hazırda yazaraq göndərəcəm, sizlər də yararlana biləsiniz. Adınızı yazacaqsınız, mən öz adımdan müraciət edirəm. Bu adınızı yazacaqsınız. Ata adınızı əlavə edəcəksiniz. Bütün bunları sizlərin yararlanmağınız üçün edirəm. Ünvanınızı əlavə edəcəksiniz, telefon nömrənizi əlavə edəcəksiniz. Və elektron postunuzu. Bunları əlavə etdikdən sonra burada görürsünüz hər biriniz. Göstərilir ki, müraciət növünü seçin. Toxunacaqsınız bura. Təklif, ərizə, şikayət. Bunu mən ərizə kimi bildirirəm. Sizin şikayətiniz varsa şikayət kimi bildirə bilərsiniz. Mövzu nə haqda olduğunu bildirəcəksiniz. Mən bir daha ərizə olduğunu bildirirəm. Və bura məktubunuzu yerləşdirirsiniz. Hal-hazırda mən hazır məktubum var. Bura əlavə etdim. Sizləri də məsləhət görürəm ki, məktubunuzu rahat şəkildə yazaraq bura yerləşdirə bilərsiniz və məktubunuzu göndərə bilərsiniz. Bunları etdikdən sonra görürsünüz mü? Baxın, sizə hal-hazırda göstərəcəm ki, dəqiqliklə hər biriniz bilə biləsiniz. Burada mən robot deyiləm deyə yazıya toxunmaq lazımdır. Boşuna görə. Mən robot deyiləm yazısına toxunduqda yuxarıda lövhəni oxuyun nə yazılıb. Burada bildirir ki, lütfən oturan və uzanan heyvanı olduğu hər bir şəkili klikləyin. Mən burada görürəm, budur. Bunları bir-bir, 3 dənə rəsim işarətləməliyik. Sonra yoxlaya toxunmalıyıq. Baxın, düzgün seçmədiyimiz üçün yenidən bir lövhə verdi. Nümunə şəkildə. Şəkildə görünən heyvanların üzərinə vurun. Birini işarətlədim. Növbətiyə toxunduq. Gördünüz mü? İşarə düşdü. İşarə düşdükdən sonra göndərə toxunaraq baxın, hər biriniz görə bilərsiniz. Məktubumuz göndərildi. Buranı oxusanız, hər biriniz görəcəksiniz ki, məktubunuz uğurla göndərildi. Yazısını görürsünüz. Və məktubumuz ombudsmana göndərildi. Və ən əsas onu da nəzərinizə çatdırmalıyam ki, hal-hazırda ekranda görürsünüz, əlaqə yazılıbdır buraya. Gördüyünüz kimi buraya əlaqə yazılıb. Əgər böyük məktubunuz varsa, burada 1500 hərfdən ibarət məktub göndərə bilərsiniz. Böyük məktubunuz varsa, bura toxunursunuz. Gördüyünüz kimi qarşınıza burada ombudsmanın insan hüquqlarının elektron müraciət ünvanları keçərlidir. Gmail-ləri bu cür bildirim.
Görürsünüz ki elektron post müraciət üçün aşağıda görürsünüz mü? Elektron postdan əlavə. Müraciət üçün burada elektron postdan sonra müraciət üçün yazılıb bunun üzərinə toxunacağıq. Baxın, hər birini göstərməyə çalışıram sizlərə. Baxın, aşağıda da görünür. Müraciət üçün olanın üzərinə toxunacağıq. Toxunduqda avtomatik bu cür gələcək. Bu cür gəldikdə buraya ərizə əlavə edəcəyik, yazacaq ərizə. Və bura məktubumuzu yazaraq, məndə hazır məktub var, öz məktubum var, müraciətim ki, üzrlü sayın vətəndaşlara necə məktub yazmaq lazımdır, onu izah etdiyim üçün bu məktubu sizə yazıram. Bu cür yazdıqdan sonra daha böyük məktubunuzu və fail əlavə etmək istəsəniz, failinizi bura əlavə edərək, telefon nömrənizi, adınızı, soyadınızı məktubun içində yazacaqsınız və göndər işarəsinə toxunaraq, baxın, hər birini izah edirəm. Göndər işarəsində toxunaraq məktubu göndərə bilərsiniz. Rahat şəkildə Ombudsmana insan hüquqlarına məktubunuz uğurla göndərildi. Diqqətlə izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sadəcə budur paylaşımları etməkdə məqsədim budur ki, vətəndaşlar heç bir yerə getmədən rahat şəkildə telefon vasitəsilə dövlət orqanlarına, prezident administrasiyasına, Ombudsmana, Müdafiə Nazirliyinə, bütün dövlət orqanlarımıza necə elektron məktublar yazmaq lazımdır videolar çəkərək sizləri maarifləndirməyə çalışıram. Diqqətiniz üçün hər birinizə təşəkkür edirəm. Zəhmət olmasa kanala abunə deyilsinizsə abunə olun və videoları izləyərək sizlər də faydalanın. Videomuzun əvvəlində hər birinizə bildirdim ki, videonun sonluğunda hər birinizə göstərəcəm ki, bu ekranın önünüzdə açılmaq üçün, məktub yazmaq ekranı önünüzdə açılmaq üçün haralara toxunmaq lazımdır. İndi hər biriniz zəhmət olmasa diqqətlə izləyin. Hal-hazırda mənim kanalımda olan bir videoya daxil oldum. Daxil olduqdan sonra görürsünüzmü hər biriniz yazılıb ki, prezidentə məktub şikayət yazmaq qaydası. Mənim hal-hazırda indi izlədiyimiz videoda isə Ombudsmana məktub yazmaq qaydası videosunu izləyirsiniz. Nələr etmək lazımdır? Toxunacaqsınız. Baxın, bir-bir göstərirəm ki, hər biriniz görəsiniz. Əlavəyə toxunacaqsınız. Toxunduqdan sonra bu cür açılacaqdır. Görürsünüz mü? Daha çox yazılıb burada. Daha çoxa toxunacaqsınız. Toxunduqdan sonra inəcəksiniz aşağı və burada görürsünüz. Yazılıbdır ki, prezidentə məktub yazmaq üçün daxil olun. Burada bu cür göstərilibdir. Orada isə göstəriləcək ki, insan hüquqlarına, ombudsmana məktub yazmaq üçün toxunun. O cür yazıldıqda həmin linkin üzərinə vuracaqsınız. O cür yazıldıqda bu gördüyünüz link hal-hazırda toxunduqda prezident administrasiyasına keçid edəcəkdir. Amma o cür yazıldıqda ki, videonun aşağısında mən bu etdiklərimi edəcəksiniz, yenəcəksiniz, yazılacaq ki, insan hüquqlarına, ombudsmana müraciət etmək üçün toxunun. Bu linka toxunduqda, baxın. O linkə toxunduqda avtomatik olaraq qarşınızda bu səhifə açılacaqdır və göstərdiklərimi təkrar edərək hər biriniz rahat şəkildə məktublarınızı yazıb göndərə bilərsiniz. Diqqətiniz üçün hər birinizə təşəkkür edirəm. Bir daha vurğulamaq istəyirəm ki, hər bir kəs bu haqda məlumatlı olmaq üçün zəhmət olmasa kanala abunə olun, izləyin ki, hər zaman bu cür maarifləndirici videolardan məlumatınız olsun.